Azərbaycanın xalq artisti, tanınmış müğənni Emin Ağalarov, Azərbaycan Respublikası Silahlı Qüvvələri Baş Qərargahının rəisi Nəcməddin Sadıqovun qızı Fatimə ilə nişanlanıb. Bu barədə məlumat sosial mediada paylaşılıb. Bildirilir ki, nişan mərasimi Moskvada baş tutub. Qeyd edək ki, bir neçə gün öncə Emin Ağalarov həmin xanımın şərəfinə musiqi də bəstələyib. Müğənni bəstələdiyi musiqi barədə danışarkən, "Bu mənim üçün gözlənilməz bir musiqidir," deyib.